أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. رب زدنا علما وفهما والحقنا بالصالحين، وآخر دعوانا أن الحمد لله رب العالمين. Uza Rəbbimizə, Xaliqimizə, Rəzzaqımıza həmd-ü sənalar, təriflər, şükürlər olsun. Onun sonuncu elçisi və peyğəmbərlərin mühürü Xatəmül Ənbiyə olan Həzrəti Muhammed aleyhissalatu vesselam Efendimizə, onun əhl-i beytinə, əshabına salatu vesselam xeyr dua olsun. Bizdən öncə iman üzrə keçən qardaşlarımız, dünyasını dəyişənlərə və bizdən sonra gələcək olan ahirət gününə qədər, qiyamətə qədər gələcək olan və bu yoldan, bu izdən gedən mömin qardaşlarımıza Allahın salamı, rəhməti və bərəkəti olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuh. Rəbbimizə həmd edirik, şükür edirik ki, yaşayırıq və nəfəs alırıq, nəfəs veririk. Hələ ki, həyatdayıq. Hələ ki, vaxtımız, əcəlimiz tamam olmayıbdır. Və bu bizim üçün böyük bir fürsətdir. Sərmayəmizdir dünya həyatında. Bizim sərmayəmiz budur, qardaşlar. Biz əslində hər gün sərmayəmizdən sərf edərək ahirət yurdunu qazanmağa çalışırıq. Mayamız, sərmayəmiz bizim həyatımızdır, nəfəslərimizdir. Və biz bununla cənnətimizi qazanmağa çalışırıq və yaxud Allah qorusun, cəhənnəmə düçar ola bilərik. Ona görə həm dedik ki, bu gün yaşayırıq, həyatdayıq və hələ də xeyirli əməllər etməyə, xeyirli işlə arxasında getməyə hələ də vaxtımız, zamanımız və fürsətimiz vardır, qardaşlar. Hər qəbristanlığın yanından keçəndə, məzarlığın yanından keçəndə biz düşünürük. Bugün mən də onların yerində ola bilərdim. Allah həm də olsun ki, bugün mən onların yerində deyiləm və mən bugün həyatdayam və mən bugün onların edə bilməyəcəyi bir çox xeyirli əməllər edə bilərəm. Həsən-ül Bəsri rəhmətullah əleyh həzrətləri bir qəbir, bir dəfin mərasimində qəbrə ölünü qoyduqları zaman, bastırdıqları zaman və orada dəfn olduqdan sonra öz tələbələrinə özünü dönür və deyir: bugün burada dəfn etdiyimiz insan bilirsinizmi ən çox nəyə arzulayardı? Bugün ən çox nəyə arzulayır bilirsinizmi? Və arzulayır, kəş mən bugün qəbirdə olmayaydım və həyatda olaydım. Mən Rəbbim üçün nə qədər xeyir əməllər edərdim, zikr edərdim, ibadətlərimi edərdim, xeyir işlərin arxasında gedərdim və mənim ahirət arzuqəm olardı. Qəbrimdə mənə dost olardı, sirdaş olardı. O onu deyir, istəyərdi, amma bugün biz artıq həyatdayıq. Niyə biz bu işdən dalınca getməyək? O artıq elə bilməyəcək o şeylər, ancaq arzulayır. Ancaq biz bugün həyatdayıq və edə bilərik. Gəlin, gedəyin, biz bugün Allah verdiyi ömrü xeyir işlərdə istifadə eləyin. Öz tələbələrinə bu şəkildə çatdırır. Ona görə qardaşlarım, onun üçün söyləyirəm ki, həm də olsun ki, həyatdayıq və yaşayırıq. Elə və belə, tez və ya gec, biz də bir gün həyatımızı sona vuracaq. Və biz çalışmalıyıq ki, bir saniyəmiz belə, bir dəqiqəmiz belə, nəinki bir saatimiz, saatlarımız boşuna keçməməlidir, qardaşlar. Bugün çox insanların məşğul edən şeylər çoxdur. Vasitələr çoxdur, məşğuliyyətlər çoxdur. Ona görə görsünüz, bir alim, bir fazil, salih, təqva əhli bir insan tapmaq çox çətindir.
Amma keçmişdə baxın, nə qədər alimlər vardı. Heç adlarını bilə biz sayıb çatdıra bilmirik. Bir hədis elmində, bir təfsir elmində, bir fiqh elmində, əqidə sahəsində, Quran bilgiləri sahəsində nə qədər insanlar və yaxud da istər dünyəvi elmlərdə olsun, nə qədər insanlar yetişmişdi. Biz də onların, bugün biz onların mirasından istifadə edirik. Ancaq bu cürə insanlar yoxdur. Yetişə bilmir. Niyə? Çünki bugün həm insanların yaşayış tərzi dəyişdi, həm qidalanması dəyişdi, həm də ki, məsuliyyətlər çoxaldı. Oxumağa, elmə, təhsilə, savada bugün insanlar vaxt ayıra bilmirlər. Və elə insanlar çıxa bilmir ortaya. Yetişmir, qardaşlar, yetişmir. Ona görə ki, məsuliyyətlər çoxdur. Ona görə ki, çox işlərə qarışır. Yoxsa qohumun əlaqələri belə kəsildi. Qohum qonşunun bir-birə getməsi, gəlməsi kəsildi, azaldı. İnsanlar artıq getmirlər. Hətta bugün texnologiya o da inkişaf elədi ki, nə qədər vasitələr var ki, əlaqə qurmağa, ancaq əlaqə quran yoxdur. Qohumlar, qardaşlar, yaxınlaşmaq yoxdur. Əslində, bu vasitələr bizi yaxınlaşdırmalı idi, ancaq uzaqlaşdırır. Nə də vasitələr var ki, həm maşınımız, minimiz vasitədir, həm telefonumuz vasitədir, həm internet aracılığı, əlaqələri vasitədir. Ancaq yenə də görürsən ki, insan öz qohumu ilə, dostu ilə, qardaşı ilə əlaqəni qura bilmir. Və xeyir yollarına sərf eləyə bilmir. Xeyirli işlərə sərf eləyə bilmir. Və xatırladıram ona görə ki, qardaşlar, biz lazımsız şeylərə çox zaman ayırırıq, çox vaxt ayırırıq. Halbuki, bizim əldən gedən bir dəqiqəyə, bir saniyə belə sabaha ehtiyacımız olacaq. Ona görə Quran-ı Kərimdə bir çox yerdə Allah Əzə və Cəllə bizlərə dünya həyatının qədrini, qiymətini bilməyi, dünya həyatında çalışıb, çabalayıb, çoxlu xeyirlər əldə etməyi və ora gedərkən öz xurcunumuzu, əməl dəftərimizi, sağ tərəfimizi, əməllərimizi, xeyirli əməllərimizin sayını çoxaldıb getməyimizi istəyir. Bir yola çıxanda görmüsənmi ki, insan yola çıxsın, özü ilə hər hansı bir şəkildə avcıqə və tədarik görməsin, hazırlıq görməsin. Xəstə yanına gedəndə belə bir limon olsa belə, bir kilo konfet belə olsa, meyvə belə olsa alıb gedirsən, əli boş getmirsən, qohum qardaşa gedirsən, yenə əli boş getmirsən, toya gedirsən, əli boş getmirsən. Yəni, getdiyinlə bir yer yox ki, əli boş gedirsən oraya. Ancaq Rəbbinin huzuruna necə əli boş gedəcəksin? Necə əli boş gedə bilərsən Rəbbinin huzuruna? Təbii ki, bu əli boş deyilik bu cəmi, əlimizdəki xeyirli əməllər deyil. İnsanlar əli boş deyil. Əli dolu gedəcəklər. Çinləri dolu gedəcəklər. Belləri dolu yüklə gedəcəklər. Gedirlər daha doğrusu, ancaq xeyir yüklər deyil o yüklər. Xeyirli yük apara bilmirlər. Bir çox halda bugün sağ tərəf mələyi, kiramən kətibin olan mələklərdən sağ tərəfdə xeyir əməlləri yazanların bugün bir çox halda istirahat edirlər, yazmırlar. Ancaq solda oturan mələk, soldakı mələk davamlı yazmaqdan məşğuldur. Çünki artıq insanlardan xeyir əməllər çıxmır ortaya. Azaldı, qardaşlar. Allah Əzə və Cəllə bizdən xeyir əməllər istəyir. Heç bir şey istəmir. Allahın heç bir şeyə ehtiyacı yoxdur. Təqval olmamızı istəyir. Onu Allah Əzə və Cəlləni qəlbimizdə haqqı ilə tanımamızı istəyir. Dilimizdə yox, qardaşlar. Dilimizdə yox. Qəlbimizdə haqqı ilə tanımamızı istəyir. Ona boyun əyməmizi istəyir. Hər bir işimizdə, hər bir əməlimizdə ondan qorxmamızı, çəkinməyimizi istəyir. O zaman sən dürüst ola bilərsən. O zaman sənin dilinlə qəlbin, əməllərin doğru ola bilər. Yoxsa bir-birinə tərs olacaq. Dilin söyləyəcək, ancaq əlin etməyəcək. Qəlbin etməyəcək. Əməllərdə göstərməyəcək, davranışlara göstərməyəcəksən.
O zaman göstərə bilərsən ki, təqva üzrə bir həyat yaşaya bilərsən. Təqva nədir, qardaşlar? Təqva Allah qorxusudur. Allahdan qorxmaq, çəkinməkdir. Harada olursansa ol, hansı işlə məşğul olursansa ol, Rəbbindən qorxu çəkinməlisən, qardaşlar. Allah Azə və Cəllə Ali İmran surəsi 102-ci ayəsində buyurur, qardaşlar. Estaizu billah, bismillah, rahman, rahim. Yə eyyühəl-ləzînə əmənu təqullullah haqqə tüqatih. Və lə təmutunnə illə və əntüm müslimun. Ey iman gətirənlər, Rəbbinizdən haqqıyla qorxun, çəkinin. Yəni, hamı deyir bugün, cahil də deyir, Allahdan kim qorxmur ya? Estağfurullah, hamı Allahdan qorxur, mən də qorxuram. Bugün cahil də söylüyür. Bugün içkinə məşğul olanda söylüyür. Bugün haram yollarda olanlar da bunu deyirlər. Mən də qorxuram. Kimdir səhvun Allahdan qorxmurub, hamımız qorxuruq. Ancaq göstərmir qorxduğunu. Kim Allahdan haqqıyla qorxarsa, buyurur, haqqıyla. Haqqa tüqatihi, buyurur. Yoxsa Allah buyurardı ki, ey iman gətirən, Allahdan qorxun. Necə buyurdu? Haqqa tüqatihi, necə lazımdırsa, necə qorxma çəkinmək lazımdırsa, o şəkildə qorxun çəkinin. Allah Azəbə Cəllə bilirdi, o vaxtda kafirlər də müşriklər söylürlərdi. Bugün necə cahillər söylüyor, biz də qorxuruq, biz də çəkinirik Allahdan. Biz də Allah həmişə başımız üstündə görürük. Biz də insanlar qəlbi təmiz olsun, ürəyi təmiz olsun. Mən ürəyim təmizdir. O zaman deyirlərdi, bugün nə deyirlər? Amma Allah Azəbə Cəllə buyurur ki, Yə eyyuhəl-ləzînə əmənu təqullaha haqqa tüqatihi. Allahdan haqqıyla qorxun çəkinin. Yalandan dilinizdə yox. Əməllərinizdə bunu göstərməlisiniz. Davranışlarınızda göstərməlisiniz. Allahdan qorxan və çəkinən insan yalan danışarmı? Allahdan qorxan və çəkinən insan qeybət, dedikodu edərmi? Allahdan qorxan və çəkinən insan alış-verişində, ticarətində qarşındakı insana yalan söyləyərmi? Və dostluq əlaqələrini, qardaşlıq əlaqələrini, qohumluq əlaqələrini, qonşuluq əlaqələrini kəsərmi? Kəsməz. İbadətləri etmədən, axşam namazını qılmadan, gecə namazını qılmadan yatarmı Allahdan qorxan? Allahdan qorxan insan sübh namazında yatıb qalarmı? Yəni, mən ümumi danışıram. İnsan yatıb qala bilər bəzən. Yəni, yorğun olar, nəsə hər hansı bir şəkildə qalxa bilməz. Bu olubdur. Sahabələrin dönəmində də bu şeylər olubdur. Yəni, yuxudur, ölüm kimi bir şeydir. Ancaq, da davamlı, hər gün yatan insan, sübh namazında durmayan insan, olarmı elə bir şey? Mömin, Allahdan qorxuram deyən insan, yatıb qalarmı sübh namazında? Yox. Bir yetimi, bir yoxsulu, bir kasıbı düşünmədən yiyib içərmi axşama qədər özü? Qazancından Allah ona verdiyi ruzisindən ayırmazmı yetimlərə, yesirlərə, yoxsullara? Necə Allahdan qorxur? Və buyuruyor ki, وَلَا تَمُوتُنَّ اِلَّا وَاَنْتُمْ مُسْلِمُونَ Və heç bir şəkildə ölməyin, çalışın, başqa bir formada ölməyin. Başqa din üzərə ölməyin, cahiliyyə üzərinə ölməyin. Ancaq və ancaq müsəlmanlar kimi can verin. O zaman Allah bizi qəbul edər, qardaşlar. O zaman mələklər bizə xoş gəldiniz deyərlər. Əgər imanlı bir şəkildə can verəriksə, imanlı bir şəkildə həyat sürəriksə. Çünki buyurulur ki, Ələ və innə evliyə Allah lə xavfun aleyhim və lə hum yəhsənun. Diqqət edin, diqqətli olun. Baxın, diqqət edin ha. Allahın dostlarına o günü hüzünlənmək, kədər, qəm, qüssə yoxdur. Kimlər üçün? Allahın dostlarına.
Deməli, biz kimlə dost olmalıyıq dünya həyatında? Rəbbimizlə dost olmalıyıq. Ki, bizi ahirətdə qəm-qüssə olmasın. Bugün bir çox dostlarımız var. Hətta internet, sosial şəbəkələrdə nə qədər dostlarımız var. WhatsApp-da deyək ki, yazışırıq telefonda. Hətta bir məqaləni, bir yazını paylaşmaq üçün bəlkə dəqiqələrlə vaxt lazım olur o dostlarına hamısı çatdırmaq üçün. Mən həmişə onu söylürəm, qardaşlar. Sosial şəbəkələrdə dost ola bilirik. Telefonda nə qədər dostlarımız, danışlarımız var. Ancaq qonşu ölkələrdə belə dost tanışlarımız var. Elə sosial şəbəkə vasitəsilə. Dilini bilmədiyimiz insanlarla belə hətta dostluğumuz, tanışlığımız var. Ancaq bir tək Rəbbimizlə dost ola bilmirik. Halbuki o dostların bizə bəlkə qiyamət günündə, axirət günündə bəlkə onların bizə faydası olmayacaq. Çünki Quranda var. Qorxun o gündən ki, o gün nə dostun, sirdaşın, nə pulun, nə paranın, nə dirhəmlərin, nə dinarların, nə dollarların, nə manatların heç bir şeyin fayda vermədiyi bir gündən qorxun, çəkinin. Ancaq bizə Rəbbimiz bizim yardımımıza, köməyimizə gələ bilər o gün. Ona görə biz bir tək Rəbbimizlə dost olmağa çalışmalıyıq, qardaşlar. Bu da necə olur? Onun əmrlərinə, onun nəhiylərinə, qadağalarına, onun bizə, Rəbbimizin bizə əmrlərinə, bizə göndərdiyi kitabına tabi olmaqla, Peyğəmbərlərə, Allah Rəsulü Aleyhisselatü Vesselamın yoluna tabi olmaqla bu mümkündür. Yəni, sən göstərməlisən, davranışlarınla göstərməlisən, ibadət həyatınla göstərməlisən, evlilik həyatınla bunu göstərməlisən, sabah toyunda, düğünündə, hüzründə, mərasimlərində bunu göstərməlisən Allahdan qorxduğunu. Və sən nə buyurursa Allah Azəvə Cəllə, onu etməklə sən bu qorxduğunu göstərməlisən və dostluğunu göstərməlisən. Dost dostun yolunda hər şeyinə keçməlidir. Və İbrahim Əleyhisselam havayı yerdən Xəlilullah olmadı, qardaşlar. Xəlil ən yaxın dost deməkdir. Allah Azəvə Cəllə Və ittəxəzə İbrahimə xəlilə buyuru Quran-ı Kerimdə. Təsəvvün Allah Azəvə Cəllə yerin və göyün yaradanı, kainatın yaradanı, gözə görünməz Xaliq bir insanı özünə dost götürübdür. Bir insanı çəkib özünə dost kimi. Dəyər verir, qiymət verir və özünə dost götürür. Kimdir bu? Kimdir bu insan, bu xoşbəxt insan kimdir? İbrahim Aleyhisselam. Və təxəzə İbrahimə Xalilə. Ona görə İbrahim Aleyhisselamın ləqəbi Xalilullahdır. Allahın dostu, yaxını. Necə qazandı bunu, qardaşlar? Üç mərhələdə imtihandan keçdi. Üç mərhələdə həyatın sonuna qədər insan imtihanla qarşılaşdı. Bir kərə canı ilə imtihanla üzləşdi və dostun yolunda canını vermək istədi. Hazır oldu canını verməyə. Və onu tək Allaha iman gətirdiyi üçün, bütlərini, onların bütlərini tərk etdiyi üçün, Allaha şərik qoşmadığı üçün onu yanar, böyük bir alovun içinə atdılar. Balaca bir mangala yox, qardaşlar. Üçdən beşdə odun deyildi odun. Bütün əhaliyə odun toplatdılar. Nəmrud. Bütün əhaliyə odun toplatdılar və o boyda alovun ateşin içinə bunu atdılar İbrahim Aleyhisselam. Və gözünü qırpmadan getdi Rəbbi üçün dostu yolunda, Allahın yolunda ateşə girmək istədi. Amma Allah Azəvə Cəllə o ateşi, alovu onun üçün güllük gülüstanlıq halını çevirdi. Çünki Allah Əzəvəcəllədir, hər hansı bir şeyə yanmaq xüsusiyyətini verən odur. O əlindən aldısa yana bilməz. Necə ki, insan yaşayır, əlindən ruhu alınsa yaşaya bilməz. İbrahim Aleyhisselam ateşi atılanda Cəbrail mələk yetişdi. Və istərsə ona yardımı toxunacağını söylədi. Amma İbrahim Aleyhisselam nə dedi, qardaşlar? Məni Rəbbim görür. Məni dostum görür. Mən yalnız ondan kömək istəyərəm. Belə bir vəziyyətdə Allah Əzəvə Cəllə onu günlərlə yanan alovun içindən salmaq qurtardı. Bu ixlasına, bu səmiyyətinə görə. Çünki dostun yolunda getdi.
Belə bir dostluq qurmuşdur Rəbbi ilə. Və sonra ikinci bilirsiniz ki, val dövləti ilə, mal mülkü ilə, sürüsü ilə, qoyunu ilə, keçisi ilə imtihana çəkildi. Tanrılarla imtihana çəkildi. Və hamısında dedi ki, İnnə lillahi və innə iləyhi raciun. Allah vermişdi, Allahdan gəlmişdi, Allah dönəcək. Hər şey Allahın əlindədir, dedi. Və təslim oldu. Üçüncü isə, bu sadiqlarım qardaşlar, insan üçün ən əziz, ən şirin olan şeylərdir. Onlarla Allah Əzəbə Cəllə imtihana çəkdi. Üçüncüsü öz övladı ilə İsmail Peyğəmbərlə. Yəni İsmail kiçik uşaq idi. Və İbrahim Əleyhisselam onunla imtihana çəkildi. Var dövləti ilə ən şirin şeydir həyatda insan üçün. Canı ilə, öz nəfsi ilə, öz canı ilə ən şirin şeydir insan üçün imtihana çəkildi. Və üçüncü bir məsələ də öz övladı ilə imtihana çəkildi qardaşlar. Və yenə də öz dostunun yolunda, Rəbbinin yolunda, Allahın yolunda öz canını, canından bir parçanı, öz qanını, qanlı olan bir insanı, bir uşağı Allah istəyir deyə, o mənə bunu əmr edib deyə, minada çevirdi ağzı aşağı və bıçağı gözünü qırpmadan çəkdi başına, boğazına. Ancaq bıçağı kəsmədi. Burada görün, nə bu da möcüzələr var, nə bu da ibrət var bizim üçün, qardaş. Yəni, bıçağa kəsməyə imkan vermədi, Allah kəsməyə imkan vermədi. Niyə qorxsan, kimlərsə çox silahı var, kimlərsə çoxdur, sayı çoxdur, ordusu çoxdur, onun filan-filan silahları var. Yəni, Allah Əzəb Əzəb göstərir, mən imkan verməsəm, heç kimsə heç edə bilməz. Həmişə müsəlman orduları, müsəlman döyüşçüləri, mücahidlər hər zaman az olublar. Hər zaman düşmən qarşısında az olublar, azı təşkil ediblər, hər zaman. Ancaq Allahın izni ilə, Allahın lütfi ilə, Allahın rəhməti ilə, bərəkəti ilə, gücü ilə, qüvvəsi ilə onlar həmişə qalib gəliblər. Təsəvvür edin, bizə Allah Əzəbə Cəllə Quranda misal gətirir. Və hər zaman sizlərə mən oxuyuram və sizlər də bilirsiniz bu ayələri. Kiçik bir surədir, Fil surəsi. Oxuyursunuz bunları. Və oxuyuruq, keçirik bunları, qardaşlar. Amma keçirəsi şey deyil. Üzərinə durub. Diqqətlə oxunmalı, diqqətlə dəfələrlə oxunmalı, ibrət alınmalı bir ayələr və surələrdir. Əl-Fil surəsi, Allah Rəsulü Aleyhisselatü Vəsələm dünyaya gəldiyi il olan bir hadisədir. Allah Rəsulü Fil ilində dünyaya gəlir. O vaxt insanlar təqvimləri o ildə olan hər hadisəyə görə təyin edirlərdir. Fulan il, məsələ deyirlər ki, Fil ilində oldu. Və ya deyək ki, kimsə bir məşhur bir insan dünyasını dəyişmişdir, deyək ki, onun dünya dəyişdiyi ildə belə deyirlərdir. Bir təqvim o qədər də qeyd olunmurdu, yox idi təqvimlə. Və fil ili Peyğəmbər Əleyhissalatu Vesselamın dünyaya gəldiyi bir ildir. O fil ilində nə olmuşdu? Əbrəhə adında Yəmənli Sana, Yəmənin Sana, paytaxtı Sanadır. Orada bir kilsə tikdirir. Xristiyan da Əbrəhə. Bir kilsə tikdirir və deyir ki, hər kəs bura gəlməz ziyarətə. O Kəbəni yıxacam. Ərəflərin hamısını yıxacam bura. Bura gəlsin ziyarətə, pul, para, nə varsa hamısı bura gəlsin. Və çıxır yola, təbii ki, gedib o kilsəni pisləyən bir ərəb gedib o kilsəni pisləyir. Gəlir, müşrik ərəflərdən birisi o kilsəni pisləyir. Və qayda gəlir, bunu hissəni hiddətlənir və çıxır fillərdən ibarət bir ordu dəstəsi qurur və çıxır yola. Gəlir Kəbəni yıxmağa. Allahın evini yer üzərindəki ilk Beytullah olan ilk məbədi yıxmaq üçün gəlir. Amma Allah Azəbə Cəllə o boyda filləri bir sərçə quşları ilə məhv eləyir. O boyda filləri sərçə quşu ilə məhv eləyir. Sərçə hara? Filin qulağından da balacadır sərçə. Filin dırnağından da balacadır sərçə. Necə oldu bu? Ələm tərə keyfə fəalə rabbukə bi əshabin fiil. Görmədin mi sənin Rəbbin fil ordusuna nə elədi? Ələm yəcəl keydəhum fi tədlir. Onların planlarını, onların arzularını, istəklərini, məqsədlərini məhv eləmədi mi? Və ərsəl aleyhim tayran əbəbil. Onların üzərinə əbəbil quşları göndərmədi mi? Tərmihim bi hicərətin min siccir. Onların başlarına kiçik daşları attırlar, kiçik daşları.
atdılar səmadan o quşlar. Bugün bombardıman təyyarələr var, bombardıman təyyarələr, bombalayanlar. O zaman quşlar da Allahdan məhv elədi o filləri. Bizə bunu buyurur. Allahdan qorxarsansa, Allah bir bağlayarsansa, Allahın dostu olarsansa, Allah səni köməksiz bıraxmayacaq. Təbii ki, Allah o zaman orada öz evini qorudu. Bugün müsəlmanlar üçün müqəddəs olan bir yer Kəbəni Allah qorudu əzəbəcəl. Onun da əziz qardaşlarımız əzan, əzan verilir. Allahdan haqqı ilə qorxağın, çəkinəyin. Ümidimizi, təvəkkülümüzü Allaha bağlayağın. O, ol dediysə olur, olma dediysə olmayacaq. Ondan başqasından qorxmaq lazım deyil. Gəl haqqı ilə Rəbbimizdən qorxağın, çəkinəyin və haqqı ilə qorxub çəkinəyin və ona ibadətimizdə, itaatimizdə heç bir şey ortaq qoşmayan, heç bir şeydən çəkinməyən əziz qardaşlarım. Allah Əzəb Əcəllə sizlərə, bizlərə və yardım eləsin. Allah hamımıza kömək olsun. Haqqı ilə Allahdan qorxan qullarını etsin. Amin. Allahümə Rabbə hədi dəvəti təəmə və səlatil qayəmə. Ati Muhammedin və sədəvəl fəzilə. Və dərəzdən rafiyyə.